Salam, hər birinizi xoş gördük. Bu videoda mən sizə Time kitabının testlərini, ikinci fəsil üzrə testlərinin izahını verəcəm. Gəlin, vaxt itirmədən başlayaq birinci sualdan. Birinci sualda deyir ki, müəllim şagirddən 20-ci əsrdəki dünya müharibələrini fikirləşir. Niyə bu dövrdə, yəni müasir dövrdə dünya müharibəsinin olmadığını fikirləşməyi tələb edir? Yəni, belə deyək də, mən bunu sizə qısaldım ki, mən 20-ci əsrdəki dünya müharibələrinə baxıram və onları müasir dövrlə əlaqələndirirəm. 20-ci əsrdəki dövr necə idi, hal-hazırdakı müasir dövrümüz necədir? Yəni, bir-birindən əlaqələndirirəm və mən sizə biliyin yeni qaydalarını da izah edəndə orada qeyd etmişdim ki, əgər köhnə biliyimlə yeni nə isə əlaqələndirib, hər hansısa bir suala cavab verirəmsə, yəni, köhnə bilimdən istifadə edirəmsə, yeni bir fikir irəli sürmək üçün, bu zaman bu olur konseptual bilik. Bunu da qeyd edək ki, artıq taksonomiya səviyyəmizin anlamaq səviyyəsi çox zaman, hər zaman demirəm, çox zaman konseptual bilik hesab olunur. Ona görə burada düzgün variantımız Y variantıdır. 20-ci əsrdəki müharibələrlə müasir dövrü əlaqələndirirəm. İkinci sual. Şagird verilmiş dövlətləri idarə etmə quruluşlarına görə ayırmalıdır. Biz həmişə deyirik ki, bir şey quruluşuna görə ayırıramsa, mən həmin onları başa düşmüşəm ki, quruluşlarına görə ayıra bilirəm. Ona görə bu da anlama səviyyəmizdir. Və konseptual bilik hesab olunur. Quruluşlarına görə ayırmaq. Ümumiyyətlə, dövlətləri idarə etmə quruluşlarına görə anlama, onları belə deyək də, sistemləşdirmək, ümumiləşdirmək deməkdir, konspektləşdirmək deməkdir, belə də sizə izah edeyim və bu da olur konseptual bilik. Üçüncü sual. Texnologiya dərsində müəllim şagirddən tikiş maşının istilək vəziyyətə necə gətirildiyini soruşur. Yəni, tikiş maşının işləmə ardıcılığını, işləmə prosesini soruşur. Ona görə də düzgün cavabımız prosedural bilik olacaq. Çünki biz demişdik ki, ardıcılığı bilmək, bir şey prosesini bilmək prosedural bilik hesab olunur. Dördüncü sual. Şagird göbələyin bir yoxsa çox hüceyrəli orqanizmə aid olduğunu deməlidir. Deməli, biz bunu dəyişə bilmərik. Bunu başa düşməyim üçün də heç bir ehtiyacı yoxdur. Bu, artıq bir təsdiq olunmuş faktdır ki, göbələk ya bir hüceyrəlidir, ya da çox hüceyrəlidir. Deməli, bu nədir? Mənim faktoloji, yəni deklarativ biliyimdir. Bunu öyrənmişəm, bu elə də olduğu kimi qalır. Mən bunu dəyişə bilmərəm. Keçək 5-ci suala. Biliklə bağlı yanlış fikir hansıdır? Faktoloji bilik bulum taksonomisinin müxtəlif mərhələləri ilə işlənə bilər. Deməli, biz yanlış fikri axtarırıq. Faktoloji bilik, bəli, bulum taksonomiyamızın müxtəlif səviyyələri ilə əlaqələnə bilər. Yəni, biz deyə bilmərik ki, sırf xatırlamaq səviyyəsi faktoloji bilikdir və ya anlamaq səviyyəsi faktoloji bilikdir. Yəni, bu dəyişkən ola bilər. Ona görə A variantımız düzgündür. Metakognitiv biliyə öyrənmə prosesindəki bəzi strategiyaları bilmək də aiddir. Bəli, biz demişdik ki, metakognitiv biliyimizin açar sözü öyrənməyi öyrədən bilik, strateji bilik, reflektiv bilik və bura strategiyaları bilmək daxildir. Ona görə B variantımız düzgündür. Bunu da deyək ki, metakognitiv bilik eyni zamanda şagirdin özünü dərk eləməsi, özünü sual cavabı, mən bilirəm ki, mən doğruyam yoxsa yanlışam, özümü tanıyıram, öz bacarıqlarımı bilirəmsə bunlar metakognitiv bilik hesab olunur. C-də deyir ki, uzun riyazi əməllərin yerinə yetirilməsi prosedural biliyin tətbiqini tələb edir. Bəli, uzun riyazi əməllər zamanı bir ardıcılıq olur həmin o hesabda. Ona görə də bu prosesdir, yəni prosedural bilikdir. C variantımız düzgündür. D-də deyir ki, prosedural bilik müəyyən müddətdən sonra avtomatikləşə bilər. Bəli, bir şeyin ardıcılığını və ya bir misalı dəfələrlə işlədikdə o səndə artıq vərdişə çevrilir. Vərdiş də bərabər də avtomatikləşmək, avtomatikləşmiş hərəkətlər. Ona görə D variantımız da düzgündür. Y-də deyir ki, faktoloji bilik digər biliklər arasında əlaqə qurmağı tələb edir. Xeyr, əlaqə sözünün harada gördüysə, bu konseptual bilikdir, ona görə Y variantımız yanlışdır. Keçək 6-cı suala. Şagird yeni sözləri yadda saxlamaq üçün qeyd dəftərində həmin sözlərlə bağlı assosiasiya yaratmaq üçün onun üçün çox faydalı olduğunu dərk edir. Özü üçün nəyinsə faydalı olmasını dərk edir beynində. Özünə bir yol seçmək deməkdir bu. Ona görə düzgün cavabımız metakognitiv bilik hesab olunur. 7-ci sual.
Şagirdin zamanı geoloji dövrlərə ayıraraq, onları bir-birindən fərqləndirmək. Yenə də deyirəm, mən bir şeyi o zaman ayıra bilərəm ki, qruplaşdıra bilərəm ki və ya mən həmin şeyi başa düşmüşəm. Plusda onları bir-birindən fərqləndirirəmsə, deməli mən onların hər birini ayrılıqda başa düşmüşəm. İndi onlar arasında əlaqəni yaradıb onları fərqləndirirəm. Deməli ki, bu nədir? Mənim konseptual biliyim hesab olunacaq. Ümumiyyətlə, bir şeyi geoloji dövrlərinə ayırmaq, yəqin ki, Time kitabı ilə tanış olanlar, İlkin Həsənovun Time kitabı ilə tanış olanlar, yəni orada çox gözəl müəllim qeyd edib ki, geoloji dövrlərə ayıraraq ayırmaq bərabərdir konseptual bilimizə, yəni D variantı. Daha sonra keçək 8-ci suala. Şagird informatika dərsində Word sənədində səhv yazılan sözləri düzgünləri ilə əvəz etmək üçün nə etməli olduğunu ardıcıllıqla deyil. Birinci burada fikir verək ki, ardıcıllıq sözü zaten bizə bildirilir. Amma bunu da deyək ki, bu Word sənədində səhv yazılan sözlərin düzgünləri əvəz etmək üçün orada bəlli bir ardıcıllıq var bir sistemdə. Deməli ki, bu nədir? Avtomatik olaraq prosedural bilikdir. Çünki biz demişdik ki, sistemi ardıcıllığı bilməyim prosedural bilik hesab olunur. Keçək 9-cu sualı. Şagird koronavirusdan qorunmaq üçün tez-tez əllərini yumalı olduğunun vacibliyini anlayır. Yəni, özü üçün nə isə dərk eləyir. Deməli, dərk eləyirsə özü üçün nə isə bu metakognitiv biliyimiz hesab olunur. 10-cu suala keçək. Hansı fikir doğrudur? Arxadan yuxarı gedəcəm. Metakognitiv bilik ardıcıl şəkildə atılan addımlar sırasını nəzərdə tutulur. Ardıcıl sözü varsa prosedural bilikdir. D variantındadır ki, prosedural bilik şagirdin özü haqqındakı biliyi əhatə edir. Prosedural bilik şagirdin özü haqqındakı biliyi əhatə edir. Xeyr, özü haqqındakı bilik metakognitiv bilikdir. Terminlər konseptual biliyə aiddir. Termin sözün gördüysə bu faktoloji bilikdir. C variantı çıxdı. B. Şagirdlərin biliyin ötürülməsində yalnız qəbul edən tərəf rolunu oynayır. Bu da yanlışdır. Biz demişdik ki, məlumat mübadiləsini, ümumiyyətlə yeni dərs sistemimiz necədir? Mən getdim, faktları axtardım, tapdım, tədqiqatı apardım və məlumatı mübadiləsi mərhələmizində bir-birimizə ötürərkən məndən şagirdlər yeni bir bilik əldə edə bilərlər. Ona görə də qəbul edən yox, şagird eyni zamanda ötürən tərəfdə rolunu oynaya bilər. A variantı isə düzgündür. Öyrədici olması üçün informasiya seçici şəkildə təqdim edilməlidir. Yəni, mən hər informasiyanı şagirdin qarşısına qoya bilmərəm. Mən mütləq seçməliyəm ki, hansı öyrədicidir, bundan şagird nəsə öyrənə biləcəkmi və s. və ilaxır ona görə düzgün cavabımız A-dır. Keçək 11-ci suala. Hansı fikir yanlışdır? Hüceyrəni təşkil edən hissələrin adları faktoloji bilikdir. Bəli, özə faktoloji biliyin terminoloji alt kateqoriyası. B. Faktoloji bilik terminologiya və spesifik biliyi əhatə edir. Bu da düzgündür. C. Prosedural bilik tətbiq olunduqdan sonra alınan nəticə faktoloji və ya konseptual biliyə aid olur. Bəli, bu biliklər ümumiyyətlə bir-biri ilə əlaqəlidir və biz prosedural bilikdə həmin o faktoloji və konseptualdan öyrəndiklərimizi tətbiq edirik. Ona görə alınan nəticələrimiz aid ola bilər faktolojiya və ya konseptuala. D. Bilik ötürülərkən şagird onu olduğu şəkildə qəbul etməlidir. Xeyr, belə bir qanun yoxdur. Bilik ötürülərkən şagird onu necə başa düşürsə elə də qəbul etməlidir. Ona görə D variantımız yanlışdır. Y-yə də baxa, şagirdin özü haqqında sahib olduğu bilik metakognitivdir. Bəli, Y variantı düzgündür. 12-ci sual. Şagirddən xarici dildə dinləmə qabiliyyətini inkişaf etdirməkdə ona faydalı olan strategiyaları qeyd etməsi istənilir. Strategiya sözünü elə biz gördüksə avtomatik olaraq, deməli metakognitiv bilikdir, fikirləşməyə ehtiyac yoxdur. 13-cü sual. Hansı fikir yanlışdır? Prosedural bilik tətbiq olunduqdan sonra əldə olunan nəticə faktoloji bilik ola bilər, bəli ola bilər, bu düzgündür. Biz yanlış axtarırıq. Riyazi əməliyyatların aparılması faktoloji bilikdir. Xeyr, riyazi əməliyyat aparılarkən bir proses olacaq, ona görə də bu prosedural bilik hesab olunur. Yenə digər variantlara da baxaq. Faktoloji bilik terminoloji və spesifik olur, düzgündür. Kontur xəritənin oxunması konseptual bilikdir. Bəli, bunu qeyd edeyim ki, kontur xəritə üzərində heç bir şey qeyd olunmur.
olunmayan xəritədir. Yəni sadəcə cizgilər var, xəritənin cizgiləri var və onu hərə bir cürə oxuduğuna görə, bir cür yanaşdığına görə bu konseptual bilik hesab olunur. Y variantı konseptual bilik ayrı-ayrı faktoloji bilik arasında əlaqə yarada bilməkdir. Bəli, bu da düzgündür. Deməli, yanlış olan B variantı oldu. 14-cü sual. Hansı fikir yanlışdır? Yenə də. Prosedural bilik əsasən tətbiq etmək mərhələsi ilə əlaqəli olur. Bəli, çünki burada proses var. Proses də nə zaman olur? Həmin şeydən istifadə edərkən. B. Mövzu ilə bağlı konseptual biliyə malik olmaqla şagird cümləni baş və ikinci dərəcəli üzvlərə ayıra bilər. Xeyr. Birincisi, baş və ikinci dərəcəli üzvlərə ayıran zaman bir proses baş verəcək. Prosedural bilik olacaq və bunu da qeyd eləyək ki, mən əgər baş cümləni və ikinci dərəcəli üzvləri bilsəm, onu ayıra bilərəm. Deklarativ biliyimdən istifadə edəcəm ona görə. Yəni, burada elə düzgün variant B olur. C-də spesifik bilik faktoloji biliyin növüdür, düzdür. Metakognitiv bilik konseptual biliyə nisbətən daha üst səviyyədir. Bəli, metakognitiv bilik ümumiyyətlə bütün bilik növlərinin üstünüdür. Y variantı konseptual bilik ayrı-ayrı faktoloji bilik arasında əlaqə yarada bilməkdir. Bu da düzgündür. 15-ci suala baxaq. Abituriyent ali məktəbin müəyyən bir ixtisasına qəbul olmağı hədəf qoydu və özünü gündəlik rejim, yəni öz hədəfinə çatmaq üçün bir strategiya planladı. Deməli, avtomatik metakognitiv bilik hesab olunur. 16-cı sual. Bulumun idrak taksonomiyasına görə ilk mərhələ hansıdır? Təbii ki, xatırlamaq mərhələsidir. Onu da qeyd edirik ki, xatırlamaq mərhələsi hafizə ilə sıx bağlıdır. 17. Aşağıdakı suallardan hansı xatırlamaq mərhələsinin sualı ola bilməz? Deməli, xatırlamaq mərhələsi, belə deyək ki, qapalı suallardır adətən. Qaydalar, təriflər və s. və ilaxır. İndi gəlin, çaldıran döyüşü nə vaxt baş verdi? Mən bu ili xatırlamalıyam. Ona görə A variantı xatırlamağın sualıdır. Hansı bucaq kör bucaq adlanır? Kör bucağın tərifini xatırlamalıyam. B də düzdür. Enerji nədir? Enerjinin bir tərifi var, onu xatırlamalıyam. Üç bucağın bucaqlarını cəmi nə qədərdir? Bunun üçün də üç bucağın bucaqlarının cəmini, məsələn, 180 dərəcə olması ilə bağlı bir qayda var. Deməli, bunu da yadıma salmalıyam. Amma seçdiyim üsulu necə əsaslandırmağım? Əsaslandırmaq sözü, baxın, bir şeyi əsaslandırmaq bərabərdir, onu dəyərləndirmək. Ona görə Y variantı xatırlamaq mərhələsinin sualı deyil. 18-ci sual. Müəllim dərs zamanı şagirdlərdən sığorta nədir və onun hansı növləri var? Belə deyək ki, sığortanın bir tərifi var və onun növləri də konkret bizə bəllidir. Yəni, mən həmin o qaydanı, öyrəndiyimi yadıma salmalıyam. Ona görə düzgün cavab xatırlamaqdır. Və ya belə yanaşaq ki, sığortanı nədir öyrənmişəmsə, bu mənim hafizəmdə yadda qalır və mən indi ona cavab vermək üçün həmin onu yadıma salmalıyam. 19. Müəllim dövlətçiliyi mövzu zamanı şagirddən Səfəvilər dövləti və Azərbaycan Respublikasının İdarə etmə formalarını fərqləndirmək istəyir. İdarə etmə formalarını fərqləndirmək üçün mən onların hər birinin idarə etmə sistemini anlayıb oradakı fərqləri görməliyəm. Ona görə anlamaqdır. Bilik olaraq da bu təbii ki, nə olacaq? Konseptual bilik. Düzdür, burada biliyi soruşmurdu, amma mən sizə belə deyim. 20-ci suala baxaq. Müəllim şagirdlərə müxtəlif fövqəladə hallar zamanı nələri etmək lazım olduğunu öyrədir. Sonra müəllim sinifdə onlar üçün xəyali fövqəladə hal yaradıb, bu vəziyyətdə nə edəcəklərini göstərmələrini istəyib. Burada, belə deyək də, müəllim öyrədəndən sonra onlar üçün bunu tətbiq etmək üçün, həmin o öyrəndiklərindən istifadə etmək üçün bir şərait yaradır. Deməli, onlar burada tətbiq etmək mərhələsində olacaqlar. Ona görə düzgün variantımız A-dır. 21-ci sual. Müəllim şagirdləri şəhərdə ictimai nəqliyyat problemini həll etmək üçün yollar düşünməyi tapşırır. Deməli, mən qarşımda bir problem var və həmin problemlə bağlı yollar fikirləşirəm, alternativ yollar düşünürəm. Problemi həll etməyə çalışıram. Problem həll etmə də yaradıcı təfəkkürə aiddir. Yaradıcı təfəkkür də birbaşa əlaqələnir Bloom taksonomiyasının yaratmaq səviyyəsi ilə, yəni C variantı. 22-ci suala baxaq. Müəllim şagirdə misallar verir, onları yeni keçdiyi düsturdan istifadə etməklə həll etmələrini tapşırır. Deməli, birinci mən biliyi tapacağam sizə. Baxıram ki, neynir? Şagird bir misal həll eləyəcək, tapşırıq həll eləyəcək və bu tapşırığın həll etməsində bir ardıcıllıq olacaq. Deməli, biliyim proseduraldır.
Ona görə prosedural olmayan variantları çıxıram. Və Pulse-da nə yazıb burada? Düsturdan istifadə etməklə. Burada nədənsə bir istifadə etmək var. Yəni, öyrəndiyim bir şeyin tətbiqi var. Ona görə düzgün variantımız B-dir. 23-cü suala keçək. Təbii fəlakətlər mövzusu zamanı müəllim şagirdlərə belə tapşırıq verir. Təbii fəlakətlərə qarşı şəhəriniz üçün qoruyucu tədbirlər planı hazırlayın. Deməli, yenə də bir problem var, şəhərimi qorumaq problemi var və mən onunla bağlı bir tədbirlər planı hazırlayacağım və ya yaradacağım. Ona görə də düzgün variantımız yaratmaqdır. Plan hazırlamaq, planı tərtib etmək, bir problemin alternativ həll yollarını seçmək, yaratmaq səviyyəsi hesab olunur. 24-cü suala baxaq. Müəllim şagirddən uşaq hüquqlarını pozulmasına dair nümunələr gətirməyini istəyir. Deməli, yadda saxlayın ki, mən o zaman bir şeyə nümunə gətirə bilərəm ki, mən həmin mövzunu dərk eləmişəm, həmin mövzunu başa düşmüşəm ki, nümunə gətirim. Ona görə də nümunə gətirmək bizim anlamaq səviyyəmizə aid olur, yəni D variantı. 25-ci suala baxaq. Öz maliyyə xərclərinizin sxemini düzəldin. Birincisi, mən var olan bir şeyin sxemini düzəltmirəm. Yəni, özümə aid olan bir şeyin sxemini düzəldirəm və sxemi düzəldirəm, sxemi tərtib edirəm, yaradıram. Ona görə də avtomatik səviyyəmiz yaratmaq olacaq. 26-cı suala baxaq. Aşağıdakilərdən hansı tənqidi təfəkkürə aid deyil? Deməli, tənqidi təfəkkürə aid olmayanı axtarırıq. Okey. Digər insanların fikirlərini hörmətlə dinləmək lazımdır. Bəli, mən bir şeyin düzgün tənqidini aparmaq üçün, onu düzgün qiymətləndirmək üçün bütün insanların fikirlərini dinləməliyəm, hörmətlə dinləməliyəm. Ona görə A variantımız aiddir. B variantı fikri əsaslandırarkən dəlillərdən düzgün və əsaslı şəkildə istifadə etmək lazımdır. Bəli, mən elə hər sözümlə öz fikrimi əsaslandıra bilmərəm. Mütləq əlimdə bir düzgün dəlil olmalıdır. Əsaslı, əsassız fikirləri bir-birindən ayırmaq təbii ki, onu tənqid edərək baş verə bilər. Kifayət qədər arqument olmadıqda mühakimə etmək lazım deyil. Bəli, əgər mənim əlimdə arqumentim, dəlilim, sübutum yoxdursa, mənim onu mühakimə etməyə haqqım yoxdur. Ona görə D variantı da aiddir. Amma qalib gəlməyin haqlı olmaqdan daha üstün olduğunu bilmək deyə bir şey yoxdur. Çünki tənqidi təfəkkürlü insan qalib gəlmək üçün çabalamır. O sadəcə öz düşüncələrini, öz fikirlərini irəli sürür və bu fikirlər də mütləq şəkildə belə deyək ki, haqlı olmalıdır. Ona görə də burada haqlı olmaq daha üstündür. Y variantımız yanlışdır. 27-ci suala baxaq. Yenə tənqidi düşüncəyə sahib insana aid olmayan fikri axtarırıq. İdeyalar, fikirlər arasında məntiqi əlaqəni anlamaq. Bəli, bunu deyək ki, mən həmin, tutaq ki, mənə bir əsər verilir və mən o əsərin məntiqi əlaqəsinə baxmaq üçün həmin əsəri dəyərləndirməliyəm ki, burada söhbət nədən gedir. Ona görə bu tənqidi düşüncəyə aiddir. Uyğun və vacib ideyal fikirləri müəyyənləşdirmək tənqid edərək ortaya çıxır. B variantı da aiddir. Öz fikirlərinin yanlış ola biləcəyini bəli, qəbul etməliyəm. Yəni, mən bir şey tənqid edirəmsə, bu o demək deyil ki, mən haqlıyam. Ona görə C variantımız da çıxdı. Kifayət qədər sübut olmadığıla mühakiməmi kənara qoyuram. Bəli, mütləq şəkildə dedik ki, sübutum olmalıdır ki, mən nəyisə mühakimə edim. Müxtəlif baxışları anladığım kimi təqdim etməyim isə anlamaq belə deyək, məntiqi təfəkkürlən daha çox əlaqəlidir. Ona görə Y variantımız yanlışdır. 28-ci suala keçək. Aşağıdakılardan biri problem həll etmə bacarığı üçün tələb olunan addımlardan deyil. İlk əvvəl bunu deyim ki, problem həll etmə bərabərdir. Yaradıcı təfəkkürə sahib olan insanların işidir. Və 4 addım var problem həll etmədə. Birinci, problemin nə olduğunu müəyyən edirik. A variantı çıxdı. Plan hazırlayırıq. B variantı çıxdı. Sonra həmin o hazırladığımız planı həyata keçiririk. Və sonda nəticələri yoxlayırıq. Deməli, problemin səbəblərini araşdırmaq bizim belə deyək, işimiz deyil.
9-cu sual. Konvergent düşüncəyə sahib insana aiddir. Konvergent, divergent təfəkkürü mən sizə izah etmişdim. Baxmayanlar video aşağılara yeni videolardan baxa bilərlər. Deməli, konvergent düşüncə o idi ki, bu insanlar ənənəvi qaydalardan, sınanmış qaydalardan istifadə edirdilər. Divergent isə bir məsələni həll etmək üçün alternativ həll yolları axtarırdı. İndi baxaq, problemə müxtəlif perspektivdən baxa bilir. Xeyr, konvergent problemə müxtəlif perspektivdən baxmır. Yalnız bir perspektiv, bir tərəfdən baxır. Ona görə A variantı çıxdı. Müxtəlif perspektiv bərabər də divergent. Sınanmış yoldan istifadəyə üstünlük verirlər. Bəli, bu konvergent təfəkkürə aiddir. Çünki onlar daima ənənəvi qaydalardan, ənənəvi, yəni sınaqdan keçirilmiş qaydalardan istifadə edirdilər. Ona görə B variantı konvergentdir. Yenə də C-yə də baxaq. Mümkün qədər çox həll yolu divergentə aiddir. Alternativ sözün gördüyüsə divergentə aiddir. Əlavə fikirlər tapmaq sözün gördüyüsə divergentə aiddir. Və nəhayət 30-cu suala baxaq. Yaradıcı təfəkkürə aid olmayanı axtarırıq bu dəfə. Ənənəvi düşüncədən uzaqlaşmağı tələb edir. Bəli, yaradıcı təfəkkürdə yenilik olduğuna görə burada ənənəvi düşüncə ola bilməz. Negativ yanaşmağı azaltmağı tələb edir. Bəli, onlar hər şeyə pozitiv yanaşırlar. Ona görə də B variant, yenilikçi olduqlarına görə köhnədə negativdə ilişib qalmırlar. Tədbirli risklər etməyi tələb edir. Bəli, yaradıcı təfəkkürlü insanlar daima bir risk altındadırlar. Ona görə C variantı da çıxdı. Yaradıcı bərabərdir, yeni baxışlar yaratmaq düzgündür. İnkişaf üçün tənqid etməni tələb etmir. Tənqid bərabərdir, tənqidi təfəkkürə, yəni Y variantımız yanlışdır. Yəni əslində suallar bu qədər asandır, sadəcə diqqətli olmaq lazımdır. İkinci fəslin testlərinin izahından bu qədər. İzlədiyiniz üçün təşəkkür edirəm. Əgər başa sala bilmişəmsə, bir şey başa düşmüsünüzsə, nə xoş mənə. Sağ olun.